İsa Yerixoya yaxınlaşanda bir kör adam yol kənarında oturub dilənirdi. Yanından çoxlu adamın keçdiyini eşitdikdə soruşdu. Nə olub? Ona xəbər verdilər. Nazaretli İsa buradan keçir. Onda o qışqırdı. Ey Davud oğlu İsa, mənə rəhm elə. Qabaqda gedənlər ona qadağan edib susturmaq istəsələr də o, Ey Davud oğlu, mənə rəhm elə, deyə daha ucadan bağırdı. İsa dayanıb əmr etdi ki, onu yanına gətirsinlər. Adam yaxınlaşarkən İsa ondan soruşdu. Nə istəyirsən sənin üçün edim? O dedi, Ya Rəbb, gözlərim açılsın. İsa ona dedi, Qoy gözlərin açılsın, imanın səni xilas elədi. Həmin an bu adamın gözləri açıldı və o, Allahı izzətləndirərək İsanın ardınca getdi. Bunu görən bütün xalq Allaha həmdlər etdi.